Həmişəki kimi Çağdaş Təhsil Redaksiyası yenə də öz layihələrini keçirməyə davam edir. Bizim bu dəfəki ünvanımız Yevlax rayonunun Salahlı kəndidir. Bizim burada Şükürovlar ailəsində də bir gözəl Fidan balamız var. Elə adı da Fidandır. 3-cü sinifdə oxumağına baxmayaraq təhsildə yetəri qədər uğurlu nəticələri var. Məktəbdə müəllimlərinin, evdə də ailə üzvlərinin sevimli övladıdır. Biz də Çağdaş Təhsil Redaksiyası olaraq ilin ən yaxşı şagirdi nominasiyasına layiq görüldüyü üçün gəlmişik öz fəxri fərmanımızı təqdim edək. Fidan, biz səni bir daha təbrik edirik. Uğurların bol olsun. Hər zaman ailənin, nənənin, babanın sevimli övladı olasan və hər zaman vətənin üçün, ölkən üçün yararlı şagirdi olasan, övlad olasan. Bir daha səni təbrik edirik. Təşəkkürlər. Buyurun. Belə tut səni görsünlər, bilsinlər ki, bizim belə Fidan balamızın belə fəxri fərmanı var. Fidan, biz səni yaxından tanıyırıq. Biz sizin məktəbdə olmuşuq, özün də gözəl bilirsən, sənin tərcümeyi halını götürmüşdük. Müəllimlərin sənin haqqında çox müsbət fikirlər dedilər. Elə bu səbəbdən də gəlmişik səninlə belə verilişlər çəkək, sənin haqqında maraqlanaq. Görək ki, bu pandemiya dövründə onlayn şəkildə keçirilən dərs sisteminə uyğunlaşa bilirsənmi və eyni uğurları göstərə bilirsənmi? Biz səni dediyim kimi yaxından tanıyırıq, amma istəyirəm ki, səni izləyən Azərbaycanda saysız hesabsız şagirdlər səni yaxından tanısınlar. Bu səbəbdən də özünü təqdim elə, kimliyini bildir zəhmət olmasa. Mən Şükürzadə Fidan Avtandil qızı Yevlax rayonu Salahlı kəndinin 3B sinifində oxuyuram. Çox gözəl. Deməli, sən Yevlax rayonu Salahlı kəndi tam orta məktəbinin 3B sinifində oxusun. Bəli. Çox gözəl. Bizə də görək, sənin sinif rəhbərin kimdir? Müəlliməniniz kimdir? Zabitə. Zabitə müəllimə, çox güzəl. Mən çəkilişdən əvvəl mənə dedin ki, Zabitə müəllimə sənin ən çox sevdiyin müəllimədir. Bəli. Doğrudur? Bəli. Yaxşı, Ayfidan, mənə də görürüm, sən gələcək arzuların nədir, kim olmaq istəyirsən? Həkim olmaq istəyirəm. Həkim olmaq istəyirsən. Müəllimlik də, həkimlik də şərəfli bir sahədir, şərəfli bir peşədir. Həkimlərə biz hər birimiz canımızı etibar edirik, sağlamlığımızı etibar edirik, düzdür mü? Bəli. Həkim olmaq üçün nə etmək lazımdır? Oxumaq lazımdır. Oxumaq, ən əsası, elə ən başlıcası lazım olan faktoru sən özün bildirdin ki, oxumaq lazımdır. Bax, buradan ən çox sevdiyin Zabitə müəlliməyə kamera qarşısında nə demək istəyirsənsə buyur de. Zabitə müəlliməni yazdırdığınız, oxutduğunuz, başa saldığınız üçün çox sağ olun. Biz də həm Fidan balamız adından, həm öz adımızdan Zabitə müəllimənin timsalında Azərbaycanda təhsil keçən bütün müəllimlərə öz minnətdarlığımızı bildiririk və qarşılarında baş əyirik. Sən dedin ki, bax, özün vurğuladın bunu ki, həkim olmaq üçün çoxlu oxumaq lazımdır, düzdür mü? Bəli. Məsuliyyətli olmaq lazımdır, bəli. Çalışmaq lazımdır. Bəs mənə de görüm, inşallah sən həkim olandan sonra burada qalıb işləyəcəksən, yoxsa Bakıda işləyəcəksən? Bizə de görüm, inşallah sən həkim olandan sonra harada qalıb çalışmaq istəyirsən? Bakıda, ailənin yanında. Ailənin yanında qalmaq istəyirsən. Yəqin ailəndən ayrı qalmaq istəmirsən, düzdür mü? Bəli, şirin. Bəs yaxşı, həkim olandan sonra birinci kimisi ağlayacaqsan? Ən birinci ailəmi. Ailə üzvlərini. Birincisi Allah qismət eləməsin ki, ailə üzvlərinin həkimə möhtacı olsun, amma Allah qismət eləsin ki, sən həkim olasan inşallah. Çünki həkimə hər birimizin hər zaman ehtiyacımız var. Bax, sən 3-cü sinifdə oxursan. Bəli. Hələ ki, ibtidai sinifdəsən, hələ ki, az yaşlı sayılırsan, düzdür mü? Bəli. Amma buna baxmayaraq, kifayət qədər uğurlu nəticələrin var və əlaqsın. Sən öz yaşıtlarına, səndən yuxarıda oxuyanlara, səndən aşağı sinifdə oxuyanlara hansı məsləhətləri görə bilərsən ki, sənin uğurlarını təkrarlasınlar? Siz də oxuyun, siz də mənim kimi əlaçı olun, müəllimlərinizin sözünə qulaq asın, tapşırıqlarını yerinə yetirin. Sağ ol, biz də Fidan balamıza qoşuluruq. Bu problem, bu pandemiya dövrü, ümum dünya dövrü problemidir. Buna baxmayaraq, onlayn şəkildə də olsa dərslərinizi oxuyun, təhsildən soymayın. Çünki cənab prezident, ulu öndərimiz Heydər Əliyevin bir sözü var idi. Bir dövlətin gələcəyi təhsilli gənclərimizin çiyinlər üzərində qurulub. Şəxsən mən səmimi qəlbdən deyirəm, sanki heç çəkiliş yoxmuş kimi, çox səmimi qəlbdən deyirəm ki, sənin danışığın, sənin oturuşun, sənin duruşun göstərir ki, sən arzuladığın sahə üzrə inamla adımlayacaqsan. Məni bilən bilir ki, mən sözlərimi əgər vurğulayıramsa, bu içimdən gələn səmimi bir hisslərdir. Bir Çağdaş Təhsil Redaksiyasına.
hansı sözlərin var, hansı iradın var və yaxud da hansı təklifin varsa bildirə bilərsən. Misal üçün, deyə bilərsən ki, mən istəyirəm məktəbdə bu layihələr həyata keçirilsin. Müxtəlif fikirlər bildirirlər şagirdlərimiz. Günlərin bir günü bir şagirdimiz bildirdi ki, fiziki qüsurlu şagirdlər üçün, təhsil almaqları üçün şərait yaradılsın. Bir şagird dedi ki, istəyirəm məktəbimizdə rəsm sərgisi olunsun. Hərəsi bir söz işlədi. Sən hansı şeyi arzu edirsən ki, biz də o layihəni həyata keçirdik? Mən istəyirəm ki, məktəbimizdə şeirlər sərgisi keçirilsin. Şeirlər sərgisi. Bu çox gözəldir. Hər bir kəsin yazdığı şeirlər şərəf lühəsi kimi oradan asılsın. Bəli. Biz sənin bu təklifini belə deyək, qiymətləndiririk. Həyata keçirdəcəyik, çünki bunu bizim dəyərli bir şagirdimiz deyib, dəyərli bir Azərbaycan sakinimiz deyib və biz də bir mətbuat işçisi olaraq onların bu istəklərini həyata keçirməyə borçluyuq. Bir daha sənə öz çağırsağımızı deyirik, sənin ailə üzvlərinə çox sağ ol deyirik ki, sənin kimi əxlaqı gözəl, tərbiyəsi gözəl, nur üzlü bir övlad yetişdiriblər cəmiyyətimizə və müəllimlərə çox sağ ol deyirik ki, sənin təhsilində bu qədər əziyyət çəkiblər. Çox sağ ol ki, Fidan, evinizin qapınızı bizim üzümüzə açdınız. Minnətdarıq sizə. Sağ ol. Çağdaş Təhsil Redaksiyası hər zaman olduğu kimi indi də layihələrini davam elətdirir. Bayaq da bildirdiyiniz kimi Yevlax rayonundayıq, Yevlax rayonu Salahlı kəndindəyik və burada biz Yusifli Şahin Yusifgildəyik. Şahin bizim istedadlı və qabaqsız şagirdlərimizdəndir, əlası şagirdlərimizdəndir. Biz də Çağdaş Təhsil Redaksiyası olaraq onun bu qabaqsız olmağı, onun bu əlası şagird olmağını qiymətləndiririk və gəlmişik Fəxri Fərmanı təqdim eləməyə. Şahin, biz səni bir daha təbrik edirik, uğurların bol olsun və hər zaman ailə üzvlərini indi olduğun kimi sevindirəsən, qürurlandırəsən. Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəblər arası, məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna əsasən ilin yaxşı şagirdi Fəxri Fərmani ilə təltif olunur. Buyur. Bir daha səni təbrik edirəm, uğurların hər zaman bol olsun, hər zaman ailə üzvlərini sevindirəsən. Bax, elə kamera qarşısında sənə istəyirəm bir iki sual verəm. Sual verməmişdən əvvəl, zəhmət olmasa, biz səni yaxından tanıyırıq. Belə tanıyırıq ki, biz sənə məktəbdən sorğu vermişdik və sənin haqqında məlumat gəlmişdi. Amma sən, səni yaxınlar tanısınlar deyə, zəhmət olmasa, özünü təqdim elə. Mən Yusifi Şahin Yusif oğlu. 2009-cu il, oktyabrın 12-sində Yevbax rayonu Savoğlu kəndində anadan olmuşam. Mən hal-hazırda Yevbax rayonu Savoğlu kənd Bəyvər Aliyevanın tam orta məktəbin 5A sinfinin şagirdiyəm. Çox gözəl, bax, sən özün bildirdin, 5-ci sinifdə oxuyarsan. Mənə də görüm Şahin, zəhmət olmasa, sən gələcək həyatda kim olmaq istəyirsən? Yəni, qarşına qoyduğun məqsəd nədir? Mən ilk öncə universitetə getmək istəyirəm, məktəbi yaxşı qiymətlərlə bitirib. Sonra universiteti qurtarandan sonra əsgərlik, ondan sonra da futbolçu olmaq istəyirəm. Futbolçu olmaq istəyirsən. Futbol da, idman da insanın sağlamlığı üçün, səhhəti üçün gərəkli olan sahələrdəndir. Sağlam bədəndə sağlam rolar. Ancaq bununla yaraşır, təhsil də önəmlidir, təhsil də lazımlıdır. Düzdürmü? Biz sənə təhsil həyatında uğurlar arzulayırıq. Və istəyirəm ki, kamera qarşısında müəllimlərinə minnətdarlığını bildirəsən, sənə gözəl təhsil verdiklərinə görə, məktəb müdiriyyətinə təhsil almağımızda hər cürə şərait yaratdıqlarına görə öz minnətdarlığı bildirəsən. Mən bu günlərə çatmağımın ən böyük məsuliyyətimi daşıyan Sevim müəllimlərimə çox böyük təşəkkür edirəm. Onlar həmişə mənim arxamda durublar və mənim bu qədər yerə gəlməyimdə onların da böyük rolu var. Mən ibtidai sinifdə sinif rəhbərim olan Mənsura Həsənovaya, eyni zamanda digər müəllimlərimə də təşəkkür edirəm. Biz də Çağdaş Təhsil Redaksiyası olaraq Mənsura müəllimənin simasında Azərbaycanda fəaliyyət göstərən öz həyatlarını bizlərə, sizlərə sərf edən müəllimlərin qarşısında baş əyirik. Öz minnətdarlığımızı bildiririk. Ona görə ki, onlar hər zaman çalışırlar və istəyirlər ki, şagirdlərimiz öndə olsunlar, istəyirlər ki, şagirdlərimiz tanınsınlar və onlar gələcəkdə uğurlu nəticələr göstərsinlər. Şahin, biz səni bir daha təbrik edirik.
uğurların her zaman bol olsun. Sənin valideynin də müəllimədir, sənin nənən də müəllimədir, nənən ömrünün həyatını, uzun müddətini təhsil həyatında sərf eləyib, düzdür mü? Biz elə nənənin də simasında bildirdiyimiz kimi bütün müəllimlərə minnətdarlığımızı bildiririk. Uğurların bol olsun, hansı sahədə olacaqsansa, hər zaman və hər zaman təhsillə, ağılla və səbirlə ilerləyəsən. Minnətdarıq sənə. Sağdaş Təhsil Redaksiyası hər zaman olduğu kimi bu gündə öz layihələrinə davam eləyir. Bizim növbəti ünvanımız Yevlaxranın Rüstəmli kəndidir və bizim burada Evazovlar ailəsində Ulduz adında bir şagirdimiz var. O da öz təhsili ilə, savadı ilə həm ailəsinin, həm məktəbin sevimlisidir. Öz kəndinin hətta demək olar ki, sevimlisidir. Gəlmişik onunla tanış olaraq və sizinlə tanış eləyək. Bundan öncə Sağdaş Təhsil Redaksiyasının tərtib etdiyi ilin ən yaxşı şagirdi nominasiyasında, deməli, ilin ən yaxşı şagirdi nominasiyasına görə tərtib etdiyi fəxr fərmanı gəlmişik Eyvazlı Ulduz Rizvan qızına təqdim eləməyə. Biz səni təbrik edirik, uğurların hər zaman bol olsun. İndi olduğu kimi hər bir zaman ailə üzvlərini sevindirə biləksən, hər zaman səninlə fəxrisi duysunlar. O cümlədən biz sənin müəllimlərinə də çox sağ ol deyirik ki, sənin kimi bir şagirdin üzərində böyük əməkləri var. Bir daha səni təbrik edirik. Tutunan da görsünlər hər kəs. Uduz, biz səni tanıyırıq. Çəkişdən əvvəl də deyildi, biz sənin haqqında sorğunu sənin məktəbindən götürmüşük və yadındadırsa sən orada tərcüməyi hal yazmışdın. Düzdür mü? Bəli. Tərcüməyi hal yazmışdın, sən orada evinin ünvanın, nömrənizi vermişdin. Yəni, bunu sənə yaxınlaşmağımızın səbəbi sizin məktəbin direktoru və yaxud da dərs hissə müdürü olub. Çünki səni siniflər arası ən yaxşı şagird kimi bizə təqdim edib, düzdür mü? Bir sözlə, biz səni tanıyırıq, amma istəyirik ki, səni izləyən şagirdlər də səni yaxından tanısınlar. Ona görə də əvvəlcə özünə təqdim elə, bunun davamı ilə də inşallah müsahibəmizə davam edək. Mən Eyvazlı Ulduz Rizvan qızı, Yevlax rayonu Rüstəmli kənd tam orta məktəbinin 9-un sinif şagirdiyəm. Çox gözəl, çox gözəl. 9-un sinif şagirdisən, belə demək olar ki, mənim düşüncəmə görə, dərsin ən ağır rejimi 9-un sinifdə olur, ən ağır rejimi. Məsuliyyət orada daha çox hiss olunur. İnsan bir balaca artıq hiss edir ki, yox, hər şey getdikdə çətinləşir, daha çox çalışmalıyam, düzdür mü? Mən bilmək istəyirəm, sən gələcək həyatınla bağlı hansı sahəni planlaşdırmısan? Gələcəkdə müəllim olmaq istəyirəm. İstəyirəm, yəni, Azərbaycan xalqına savadlı gənclər yetişdirim. Hansı fənni inşallah tədris etmək istəyirsən? Kimya, riyaziyyat. Kimya, riyaziyyat. Ən ağır fənləri seçimsən, ən çətin fənləri seçimsən. İnşallah seçdiyin yolda sənə uğurlar arzulayırıq və belə deyim də, müəllimlik sahəsi ən şərəfli sahələrdən biridir. Ən müqəddəs sahələrdən biridir. Bildiyini ötürmək, bildiyini digərinə ötürmək və gələcəyimizə savadlı bir gələcək yetirmək, savadlı bir şagird yetirmək, bu özü o insanların qarşılığında nə qədər baş əysək, nə qədər minnətdar olsa yenə də azdır, düzdür mü? Hər bir insanın həyatında yaşından asılı olmayaraq, yaşına baxmayaraq unutmadığı bir an olur. Heç vaxt yadına çıxarmayacağı bir an olur. Orada, belə deyək, yumoristik bir an da ola bilər və yaxud da qeyri-yumoristik bir an da ola bilər. Xoş xatirələrdən danışacaq biz əlbəttə ki, mən bilmək istəyirəm sənin üçün elə bir xatirə. Məsəl üçün, mənim bir gün yadıma düşür, mən Bakıda Ankara liseyində təhsil alırdım. Təhsilimlə də fərqlənən şagirdlərdən idim, hər zaman şəklim şərəf öksüd olub. Ancaq nadirciliyi ilə də barmaqla göstərilən şagirdlərin sırasında olmuşam. Günlərin bir günü məktəbimizin yanında digər bir korpus açıldı, yeni bir korpus dikildi və bizim siniflə onun sinifin arasında haradasa yarım metrə bir məsafə var idi. Pəncərlər ağzınıza gəlirdi. Heç cürə biz sinifdən, dərsdən qaça bilmirdik. Çünki kameralar quraşdırılmışdı, xüsusi ciddi rejimi keçirilmişdi, İngiliz tamamilə liseydi. Bizim sinifdə kameranın qarşısına saqqız yapışdırdım ki, mən buradan sinifdən, bu məktəbdə olmam, birisi məktəbə tullanacam. Orada da məktəb təzə-təzə tikilmişdi, armaturlar var idi arada, ara kesmədə. Mən tullan, əynimizdə də bizim xüsusi geyimimiz olurdu, qırmızı rəngdə bir pencəyimiz olurdu.
Mən sinifdən o birisi sinifə tullananda pencəyim keçdi həmən armatura. Belə deyim, haradasa 50 dəqiqə qışqıra-qışqıra qaldım, heç kəs mən qutara bilmədi. 50 dəqiqədən sonra Fövqəladə Hallar Nazirinin işçiləri gəldilər, o armaturdan məni kəsib güclə çərtdilər. Yəni, belə o hadisəni mən heç vaxt unuda bilməyəcəm. Çünki o qorxulu bir hadisə deyildi, gülməli hadisə idi. Çünki onu görmək lazım idi, mən 50 dəqiqə armaturdan necə sallaşıb qaldırılmaq. Amma sənin həyatında, misal üçün, dediyim kimi, elə bir şagird olur ki, deyir ki, mən birinci sinifə getdiyim xatirəni, heç vaxt onu da bilmərəm. Elə adam deyir ki, mən sinifdə, misal üçün, sinif yoldaşları mənə sürpriz edib, onu da bilmərəm. Sənin üçün elə bir xatirə var? Olubdur mənim də həyatımda, də məktəb həyatımda. Mənim ad günümdə dostlarım və sinif yoldaşlarım hədiyə almışlar, sürpriz eləmişlər mənə xəbərim olmadan. Sonra başqa sinif yoldaşım var idi, ona da bir sürpriz eləmişdik, hələ xəbər olmadan. Yəni, belə hadisələr olubdur. Sus, elə bir hadisələr məktəb həyatını daha da gözəlləşdirir, daha da sevimli eləyir. Bəs yaxşı, ən sevdiyin müəllim kimdir? Bütün müəllimləri sevirəm. Yəni, hamısı, yəni seçə bilmərəm, hər hamısını çox istəyirəm. Hamısı, çünki ayrı-ayrıqda bir elm öyrədir mənə. Yəni, birini seçə bilmərəm yəni. Ancaq ona baxmayaraq elə bir müəllim olur ki, onun xarakterimi deyim, onun bir mehriban baxışımı deyim və yaxud da onun dərs keçmək metodu deyim, onu heç vaxt unuda bilmirsən. Belə müəllim, sinif rəhbərimiz deyə bilərəm. Bahar müəllim. Həm də anamdır müəllim, ona görə yəni mehribançılığımı deyim, yəni ən çox xoşuma gələn xasiyyətlərdir. Mən o sualı bilərəkdən verdim, çünki çəkilişdən öncə sən mənə dedin, sinif rəhbərimiz mənim öz müəlliməmdir, Bahar müəllimə. Belə deyim də, o sənin daha da məsuliyyətini artırır, yoxsa yox? Düz də artırır. Yəni, məktəbdə müəllimlərə tapışırır məni oxumağımı, yəni soruşur hər dəfə necə oxuduğumu. Yəni, bu mənə də artırır. Yəni, evə də gələndə hələ də müəllim şagird həyatı davam edir, baxmayaraq ki, anadır, düzdürmü? Düzdür. Nə deyək, Yıldız? Biz səni təbrik edirik bir daha, uğurların bol olsun. Və yekun bir sual vermək istəyirəm sənə. Sənin uğurlarının təkrarlamaları üçün, sənin fəaliyyətini təkrarlamaları üçün Azərbaycanda təhsil alan bütün şagird heyətinə hansı məsləhətləri verərsən ki, sənin kimi bacarıqlı, savadlı bir şagird olsunlar? Yəni, birinci, yəni, müəllimlərin diqqətli olmalarını birinci tövsiyə edərəm, yəni dərsdə olsun, yəni istərsən öz müəllim bir şeyi başa salanda, diqqət yetirməyəndə o insan artıq ağlından çıxır, yəni səbatçı gün o sual da insanın qarşısına çıxanda o sual artıq cavab verə bilmir. Ona görə yəni birinci dərsdə diqqətli olmalarını tövsiyə edirəm, yəni müəllimlər sualı başa saldıqda, yəni diqqətli olsunlar, qulaq asılınlar. Sonra nəm yaxşı çoxlu çalışsınlar, evdə, boş vaxtlarında çoxlu kitab oxusunlar, bunu tövsiyə edərdim. Mən də sənin tövsiyələrindən belə deyim də, razıyam, tamamilə düzgün vurğulayırsan, elə səninlə bərabər bütün o şagirdlərimizə məsləhətim budur ki, baxmayaraq ki, bu problem ümumi dünyavi bir problemdir, pandemiya dövrü, onlayn şəkildə dərslər davam edir, dərslər həvəslən düşməyin, inşallah yenidən məktəblərə, siniflərə qayıdacaqsınız, yenidən müəllimlərinizlə qarşı-qarşıya oturacaqsınız. Məsuliyyətinizi dərk edin, təhsil hər bir zaman yaşından fərqli, asılı olmayaraq, hər bir insana təhsil almaq vacibdir, lazımdır. Çağdaş Təhsil Redaksiyası adından sənə və sənin ailə üzvlərinə minnətdarlığımı bildirəm ki, bizi qəbul edədiniz. Hər zaman bir daha vurğulayıram, uğurlarım bol olsun, hər zaman Bahar müəllimənizin güldürə biləsən, hər zaman Bahar müəllimənin simasında sənə təhsil verən və sənin üzərində əziyyətli olan bütün müəllimləri sevindirə biləsən. Uğurlarım bol olsun, minnətdaram. Çox sağ olun.